Görüşdə dostluq və mehriban qonşuluq təməlləri üzərində qurulmuş Azərbaycan-Rusiya əməkdaşlığının strateji tərəfdaşlığı sayəsində hər tərəfli inkişafında iki ölkənin dövlət parçalarının xüsusi rolu vurğulanıb. İki tərəfli münasibətlərin mühüm istiqamətlərindən biri olan humanitar sahənin əhəmiyyəti qeyd olunub və bu sahədə əməkdaşlığın daha da inkişaf etdirilməsinə dair qarşılıqlı niyyət bir daha ifadə edilib. Görüşdə humanitar əlaqələrin vacib tərkib hissəsi olan mədəniyyət sahəsində əməkdaşlıq məsələləri müzakirə olunub və bu sahədə birgə tədbirlərin keçirilməsi məsnə dair fikir mübadiləsi aparılıb. Azərbaycanda rus dilinə və rus mədəniyyətinə dövlət səviyyəsində göstərilən diqqət və qayğı yüksək qiymətləndirilib. Ölkəmizdə təhsilin rus dilində aparıldığı, 340-dan çox məktəbin fəaliyyət göstərdiyi qeyd olunub. COVID-19 pandemiyasının yaratdığı çətinliklərə baxmayaraq, Azərbaycanla Rusiya arasında humanitar sahədə əlaqələrin davam etməsi məmnunluqla vurğulanıb. Söhbət zamanı həmçinin diaspor və qarşılıqlı maraq doğuran digər məsələlərə dair fikir mübadiləsi aparılıb.